Ukrayna prezidenti Vladimir Zelenski Poltava vilayətinin Kremençuk şəhərində Amstor ticarət mərkəzinə raket zərbəsinin vurulma anını paylaşıb. Ukrayna mətbuatı və Telegram kanallarında yayılan kadrlarda hədəfin məhz ticarət mərkəzi olduğu görünür. Qeyd edək ki, Rusiya rəsmiləri raket zərbəsinin fəaliyyətsiz olan ticarət mərkəzinin yaxınlığında yerləşən silah-sursat anbarına indirildiyini bildiriblər. Ticarət mərkəzinə raket zərbəsi nəticəsində 20-dən çox insan ölüb, 60 nəfər yaralanıb. Sözü gedən görüntünü təqdim edirik.